2002-ci ildə hərbi qulluğa gələn zabitlər, böyük hərbiçilər, hərbi qulluqçular ev almalıdır. Ancaq hələ 1992-ci ildə hərbi qulluğa gələnlər almayıb. Elə bilin ki, pensiya çıxırsan 20 il tamamlandıqdan sonra, sonra bir 15-20 ildən sonra ev alsın böyük şeydir. O vaxt mənzil istismari idarəsinin rəisi Fikrat Mirzəevin yanına getdim ki, mənə ev verin. Mincer bəhanə gətirdi. Sonra da dedi ki, Azərbaycan ordusu SSRİ ordusunun varisidir. Bu sözləri kanalın üçün efirində yayımlanan xalqla bir arada verilişində ehtiyatlı olan polkovnik Ağaverdi Fəttahov bildirib. Daha sonra o əlavə edib ki, o qədər rütbəli hərbi qulluqçu var ki, nə müharibədə iştirak ediblər, nə də kabinetlərindən çölə çıxmayıblar. Amma hərəsi 2-3 ev alıb. Daha ətraflı video sujetdə izləyəcəksiniz. Yəni orada da özünüz bu yaxınlarda gördüz ki, o Fikrat Mirzoyevə tutdular. Hansı ki, e, o korrupsiyana, korrupsiyan deyəndə ki, evləri necə satıblar. Yəni elə bu Səfər Əliyevin vaxtından başlayıb öz qohumlarına, tanışlarına, hətta Zakir Həsənov, hətta Nəzmətdin Sadıxovda kimlərə qalmış, yolda keçənlərə də ev verirlər. Mən elə o Fikrat Mirzoyevin bir dəfə onun e, getmişdim yanına. Mənzil İstimar İdarəsinin rəisidir. Və o təqdim edir ki, sən e, müdafiə nazirindən ev almışsan. Deyirəm hansı müdafiə nazirindən? Mən ISSSR müdafiə nazirindən ev almışam 90-cı ildə 29 kvadrat metrə. Cənab prezidentimiz Azərbaycan ordusunda qüsursuz 20 qüsursuz xidmət edənlərə deyib ki, ev verin. Yəni bu qanunvericiliklə yani, mənə ev düşür. Qayıdır mənə deyir ki, Azərbaycan ordusu Sovet ordusunun varisidir. Mən ona qayıtdım dedim ki, sən bu sözü burada istifadə etmə. Səni tutarlar. Azərbaycan Respublikası müstəqil Azərbaycan Respublikası Azərbaycan, Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Sən bir səhv buraxırsan. Hələ orada bir bacılıqla söhbət elədim mənim biləndə ki, mən bacılıyam, qardaş sən əslində nəisə qərizdir. O gördü ki, mən səhv dedim. Baş olsun, nə etməliydi? Sözü vurardı. Ona qayıtdım dedim, "Bir sən nə var?" Bələ kimə istius verin. Bələ nədir? Məsələn Necmetdin Sabiqov deyib ki, biz SSR ordusu yox. Alə indi e, o kimdir? Faxçı mən o fikirlə müzəmmiləm. Dedim bələ kimə istius ev verin. Bələ mən nə bilim avtobus şoförünə ev verin. Çıxın bayırda kimə istius ev verin. Bələ arvadlarınızı yola verən kişilərə də ev verin. Bələ söyləyirəm hələ promo kimə istius verin. Ancaq bizim də evimizi verin. Prezident fərman imzalıyıb. Ki hərbi qulluqçulara 20 ancaq bu günləri baxın kim pul verib e, gedir evini alır e, məndən siyahıya düşür və kimlərə ki ev nəsa düşməlidir görürsüz ki orada əmma mənə deyir ki sən SSR. Yaxşı mən SSR ordusunda ev almışam, mənə desə olmaz. Bəs niyə elə zabitlərimiz var ki SSR ordusunda 5 il, 10 il qulluq ediblərsə sonra Azerbaycan ordusu yarananda keçimler Azerbaycan ordusuna 5 yıl, 10 yılda burada kulluk elbile Bu ikisi bir yerde değil, Bir 20 yıl. Çıkıblar pensiyaya. Evet. Evet. Ancak evi almağa gelip satanda sen kaydıb deyirsən ki siz Azerbaycan ordusunda ev alma. E, e, kulluk 20 yıl. Sovet ordusunu saymırsan. Burada benim evime sayırsan ki Sovet ordusunu almışsan. Arda orada ise hemen o zabitlere deyirsən ki sen Sovet ordusunda behane yani, ne için? Ona göre ki çünkü biliyorsunuz o siyahı da ne kadar indi o siyahını araştı, Ne kadar generallar var, palkonikler var, öz adamları da hansı ki. Çünkü hiç kabinetten çıkmıyorlar. Hiç bir tane gülle atmıyorlar Karabağ'da. iki defa, üç defa ev alabılar.